Evrika VIP-nin dəyərli izləyiciləri, Nəsim metrosunun yanında yerləşən 9 mərtəbəli binanın birinci mərtəbəsində 120 kvadrat qeyri-yaşayış çıxarışlı hazır icarəli təmirli obyektimiz hal-hazırda satışdadır. Qiymətindən deyim, cəmisi 225 min manat, 120 kvadrat, 1100 manat ümumi icarəsi mövcuddur. Eyni zamanda obyektə hər iki tərəfdən giriş-çıxış mümkündür. Obyektimizin çöl hissəsi müxtəlif yaşayış fəaliyyətləri üçün tam yararlıdır. Hazırda kurs kimi uzun müddətdir ki, fəaliyyət göstərir. Metronun tam yanında yerləşdiyinə görə başqa sahələr üçün də rahat şəkildə istifadə edə bilərsiniz. Ətraflı 055 433 43 35 obyektimizin digər tərəfdən həyətdən olan giriş istiqaməti bu hissədə ayrıca icarəyə verilib. Hər iki tərəfin ayrıca sanitar qovşağı mövcuddur. Təmiri yaxşı vəziyyətdə. Nəsim metrosunun yanında 9-un biri 120 kvadrat, 2 girişli çıxışlı və 1100 manatlıq icarəsi olan obyekt cəmisi 225 min manat. Birinci tərəfin sanitar qovşağı təmiri yaxşı vəziyyətdə. Buranın da kiçik bir hissəni bölüb ayrıca rahat şəkildə icarə vermək mümkündür. Eyni zamanda bu hissə ayrıca arendadadır. İşıq su daimidir, fasiləsiz təmin olunur. Digər kurs olan istiqamət investisiya üçün əla bir yatırımdır. Böyük kvadratlı obyekt istəyənlər axıra kimi diqqətlə nəzər yetirsin. Təmiri yaxşı vəziyyətdə. Sanitar qovşağın digər obyekti olan hissəsi ümumi olaraq bir daha qeyd edeyim, 225 min manat nəzərdə tutulub. Real alıcı ilə yerində danışıb razılaşmaq mümkündür. Qeyri-yaşayış çıxarışlı 9-un biri metro yanında yerləşdiyinə görə ideal bir fürsətdir. Obyektimizin kondisioneri, istilik sistemi, hər bir şey öz qaydasında, bütün kommunal xəttləri mövcuddur. Fürsəti dəyərləndirib elə indi bizimlə əlaqə saxlayın. 055 433 43 35. Sağ olun.